Kardi kokuşuram ya bunun yanında. Ben 2 metre. Siz ne? Daha doğrusu 1.80'im ben. Siz ne kadarsınız? Ben 2.20. Tamaşaçıları salamlayıram, televizyon tamaşaçıları. Hoş geldin. Sen gel dayan. Ne risk eləmirəm. Ya gel dayan da, sen ben canım. Ayakkabıları da çıxarsa laf əl olur. Ay ağlı uşaqlar eləmir. Etik olmaz yoksa çıxarardık, bir dəqiqə. Bak görsən düz edirsən. Nifrət edirəm ayakkabı çıxardan adamlara. Hamımızı Allah yaradır, herkesin rəssamı Allah'dır. Fərqi yoktur, boy balaca, kök və yaxud da necə. Əsas insanlıqdır. Yox, sən bunu küsur kimi hesab edirsən. Biz bunu küsur hesab edəmirik. Yox, küsur eləmirəm.